ya bu gün gələcəyin, ya da ki sabah. Qəlbi ümidlərlə yaralayıram. Divardan asılan köhnə təqvimin hər gün bir rəqəmin qaralayıram. Ya səni unudum, ya unutmayım. Ya da ki yenidən sevim, sevilim. Mən elə bilirəm yanımdasan sən, ya dəli oluram, ya da nə bilim. Hər gün xəyallara qapılıram mən. Xəyal zənn edərəm qarşıma çıxsan. Mən 14 fevralda hədiyə aldım, sonradan yadıma düşdü ki, yoxsan. Qoy gizlicə ağlayım nə qədər ki. Səhər açılmayıb qaranlıq düşüb. Səndən mənə 3 sənə şəkil qalın, onun da ikisi bulanlıq düşüb.